Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Milli Məclisin sədri Sahibə Qafarova Rusiya Federasiyasına işgüzar səfəri çərçivəsində aprelin 14-də MDB üzv dövlətlərin Parlamentlərarası Assambleyasının 55-ci plenar iclasında çıxışı zamanı beynəlxalq təşkilatları Ermənistanın bir neçə gün əvvəl sərhəddə itkin düşmüş iki Azərbaycan hərbisinə qarşı işgəncə və zorakılığını araşdırmağa və ona müvafiq qiymət verməyə çağırıb. Bu barədə Telegraf.com-a Milli Məclisdə məlumat verilib. Sahibə Qafarova diqqəti çatdırıb ki, bir neçə gün əvvəl Ermənistan sərhədində itkin düşmüş iki Azərbaycan hərbiçi saxlanılıb. Dərhal sosial şəbəkələrdə onlara münasibətdə fiziki işgəncəni və qeyri-insani rəftarı göstərən video görüntülər yayılıb. Müvafiq beynəlxalq təşkilatlar sözügedən zorakılığı araşdırmalı və ona lazımi qiymət verməlidir, o vurğulayıb. Moskvada mübahisə. Qafarova nahardan imtina etdi. Milli Məclisin sədri Sahibə Qafarova Rusiya Federasiyasına işgüzar səfəri çərçivəsində aprelin 14-də MDB üzv dövlətlərin Parlamentlərarası Assambleyasının 55-ci plenar iclasında çıxış edib. Axaraz xəbər verir ki, Sankt-Peterburqda keçirilən iclasda Sahibə Qafarovadan sonra Ermənistan Parlamentinin sədri Alen Simonyan yenə də erməni xislətinə uyğun əsasız ittihamlar irəli sürüb. Sahibə Qafarova Ermənistan Parlament sədrinin ölkəmiz haqqında yalan və əsasız iddialarına cavab verib. Spiker bildirib ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin 30 illik işğalı zamanı meşələrimizi və qoruqlarımızı məhv edən, təbii sərvətlərimizi qanunsuz istismar edən, torpaq və çayları çirkləndirən bir ölkənin nümayəndəsi kimi Ermənistan Parlamenti sədrinin Azərbaycanın suveren ərazilərində hər hansı ekoloji narahatlıqlar barədə danışmağa mənəvi haqqı yoxdur. Spiker həmsinin Laçın dəhlizi haqqında da bəhs edib. Onun sözlərinə görə, məhkəmənin qərarı həmsinin Laçın yolundan qeyri-qanuni hərbi və iqtisadi məqsədlər üçün istifadənin yol verilməzliyi ilə bağlı Azərbaycanın mövqeyi ilə uyğundur. Sahibə Qafarova briefingdə deyib ki, Azərbaycanın erməni vətəndaşlarına qarşı hansısa terror iddialarının absurdluğu ondan ibarətdir ki, bu iddialar 30 illik işğal dövründə etnik təmizləmə və kütləvi qırğınlar törətmiş, 1 milyona yaxın Azərbaycanlını öz doğma yurdlarından zorla qovaraq, Azərbaycana məxsus bütün tarixi və dini abidələri vəhşicəsinə məhv edən bir ölkənin nümayəndəsi tərəfindən irəli sürülür. O, Azərbaycanın Ermənistanın suveren ərazisini işğal etməsi ilə bağlı iddiaları tamamilə əsassız adlandırıb. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin 20%-ni 30 il işğal altında saxlamış və Qazax rayonunun 7 kəndini və Naxçıvan Muxtar Respublikasının Kərki kəndini hələ də işğal altında saxlayan ölkə olaraq Ermənistan danışıqlar masasına qayıtmalı və sülh müqaviləsi eləcə də Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası üzərində işi davam etdirməlidir. Qeyd edək ki, Unikal.org bundan sonra spikerlər arasında mübahisə yarandığını, Sahibə Qafarovanın rəsmi naharda iştirak etməkdən imtina etdiyini bildirib. Ağırlıq qaldırma üzrə Avropa çempionatının dünən İrəvanda keçirilən açılış mərasimində erməni əxlaqsızlığı, hüquq tanımazlığı və düşmənçiliyinin daha bir nümunəsi yaşanıb. Global Infos xəbər verir ki, Azərbaycan bayrağı səhnəyə gətirilərkən yerdən bir erməni qaçaraq bayrağımızı qapıb və ona od vurub. Hər kəsin gözü qarşısında erməninin bu cür hərəkəti Azərbaycanlı idmançıların təhlükəsinin qorunmaması və ya qəsd anlamına gələ bilər. İrəvanda keçirilən ağır atletika üzrə Avropa çempionatının açılış mərasimində Azərbaycan bayrağını yandıran təxribatçının turnirin təşkilatçılarından biri Aram Nikolyan olduğu üzə çıxıb. Bu barədə erməni şifləri yazıb. Qeyd edək ki, yandırılan bayraq yenisi ilə əvəz edilib və şanlı bayrağımız səhnədə öz yerini alıb. Aram Nikolyan polis idarəsini tərk edib. O kütlə tərəfindən polis idarəsinin qarşısında alqışlarla qarşılanıb. Vəkil Aleksandr Kutsabayev bildirib ki, müdafiə etdiyi şəxsə qarşı heç bir ittiham irəli sürülməyib. Ermənistanda keçirilən ağır atletika üzrə Avropa çempionatının açılış mərasimində Azərbaycan dövlət bayrağının yandırılmasını pisləyirik. Bu sözləri Azərbaycan Xarici İşlər Nazirliyinin sözçüsü Ayxan Hacızadə özünün rəsmi Twitter səhifəsində paylaşıb. Ayxan Hacızadə günahkarların cəzalandırılmalı olduğunu vurğulayıb. Təşkilatçıların bu cür nifrət aksiyalarına qarşı heç bir təhlükəsizlik tədbirinin görünməməsi narahat edicidir. Günahkarlar layiqincə cəzalandırılmalıdır. Qeyd edək ki, dünən İrəvanda ağırlıq qaldırma üzrə Avropa çempionatının açılış mərasiminə Azərbaycan bayrağı gətirilərkən Ermənistan İctimai Televiziyasının stilisi Aram Nikolyan səhnəyə qaçaraq bayrağımızı təqdim edən qızın əlindən alıb və onu yandırıb.
Laçın rayonu istiqamətində Dıx kəndi yaxınlığında 11 apreldə baş verən erməni təxribatından sonra Ermənistan ordusu dünən mühəndis istehkam işlərini davam etdirməyə başlayıb. Axaras xəbər verir ki, bu barədə erməni mediasının açıqlamasında Dıx kənd icmasının üzvü Aqram Afsepyan deyib. O bildirib ki, mühəndis işləri məhz atışma baş verən ərazidə gedir. Afsepyan həmçinin iddia edib ki, Ermənistan heç bir mövqe itkisi verməyib. İran tarix boyu qonşularına hörmət göstərən böyük ölkədir. İranın şimal-şərq qonşuları, xüsusilə Azərbaycanla çox oxşar cəhətləri var. Biz hər zaman Azərbaycana hörmət etmişik. Bu sözləri İran parlamentinin sədr müavini Əli Niqzad İran-Azərbaycan münasibətləri haqqında ölkə televiziyasına müsahibəsində deyib. Azərbaycan bilməlidir ki, İslam inqilabından sonra İranın qonşularından biri bir dəfə səhv etdi. Müxtəlif ölkələrin böyük dəstəyinə baxmayaraq, 8 il İrana müqavimət göstərə bilmədi. Buna görə də Azərbaycanın dövlət xadimlərinə məsləhət görürük ki, mehriban qonşuluq prinsiplərinə hörmətlə yanaşsınlar, o bildirib. Niqzad Tehranda Azərbaycan səfirliyinə hücumada toxunub və bir daha İranın ilk gündən irəli sürdüyü absurd iddianı təkrarlayıb. Bildirib ki, bu, dırnaqarası şəxsi motivlidir. Əgər məlumatsız adam səhv edibsə, Niqzad avtomatla səfirliyə hücum edib. Polisin müşahidəsi və heç bir müdaxilə etməməsi altında səfirliyin bir əməkdaşını qətlə yetirən, iki nəfəri güllələyən şəxs haqqında danışır və onun səhv etdiyini deyir. Səfirlik bağlanmalı, diplomatlar çağırılmalı və ayrı şeylərdən danışılmalıdır. Bu hadisədən sonra prezidentimiz Azərbaycan prezidenti ilə əlaqə saxladı. Parlamentin sədri də mesaj göndərdi və təəssüfləndiyini bildirdi. Mən özüm Tehrandakı Bakı səfirliyinin ikinci adamı ilə danışdım. İran indiyə qədər özünü ləyaqətlə aparıb. Ona görə də mən Azərbaycan hökumətinə və parlamentinə tövsiyə edirəm ki, tarix haqqında düşünüb düzgün davransınlar. Son günlər Azərbaycan 4 İran diplomatını qovub. Əlbəttə ki, bizim Xarici İşlər Nazirliyi cavab tədbirləri görəcək. Ancaq belə davranışların sonu yaxşı bitmir. Niqzad vurğulayıb ki, İran Azərbaycan xalqına xüsusi hörmətlə yanaşır. Ona görə də İranlı müsəlman, parlament deputatı və Azərbaycanlı olaraq deyirəm ki, İran və Azərbaycan xalqlarının oxşar cəhətləri çoxdur. Ancaq Azərbaycan avantyuralardan uzaq durmalıdır. İran indiyə qədər təmkinli davranıb, ancaq təmkinin də bir həddi var. Bizim heç bir ziddiyyətimiz yoxdur. İki ölkənin sərhədləri, hakimiyyəti, baxışları aydındır. Hər iki ölkə müstəqildir. Ancaq Azərbaycanlılar tarixi unutmamalıdırlar. Əgər siyonist qruplaşma Azərbaycanda yerləşsə, onlar heç nə edə bilməyəcəklər. Bizim ürəyimiz Azərbaycan xalqına görə ağrayır. Biz münasibətlərimizi ləyaqət və dostluq, sülh şəraitində inkişaf etdirməliyik. Lakin İranın da səbrinin bir həddi var. Ermənistan ordusu Azərbaycan ərazisindən çıxarılmalıdır. Xarici İşlər Nazirliyi. Ermənistanın əsasız bəyanatlar vermək əvəzinə sülh sazişi üzrə danışıqlara qayıtmalı, açıq ünsiyyət qurmalı, üçtərəfli bəyanatda yer alan öhdəliklərə əməl etməlidir. Bunu Azərbaycanın Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə Twitterdə yazıb. O bildirib ki, Ermənistan hərbi qüvvələrini Azərbaycan ərazisindən çıxarmalı və təxribatçı addımları atmamalıdır.